Narkotik yetiştirən Tovuz sakini saxlanılıb. Tovuz rayon polis şöbəsinin əməkdaşlarının keçirdikləri uğurlu əməliyyat tədbirləri nəticəsində kultivasiya yolu ilə yetiştirilmiş çətənək yolları aşkar olunaraq götürülüb. Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin Gəncə regional qrupundan verilən məlumata görə, polis əməkdaşlarının daxil olmuş məlumat əsasında keçirdikləri əməliyyat axtarış tədbirləri nəticəsində rayonun yuxarı öysüzlü kənd sakini əvvəllər dəfələrlə məhkum olunmuş Şahvələt Qasımovun fərdi yaşayış evinin həyat yanı sahəsindən xüsusi aqrotexniki qaydada qulluq edilmiş narkotik xassəli çətənə kannabis bitkiləri aşkarlanaraq götürülüb. Baxış zamanı oradan ümumi çəkisi 5 kilogram 800 gram olan 531 ədəd çətənək yolu aşkar olunub. Davam etdirilən əməliyyat axtarış tədbirləri nəticəsində Şahvələt Qasımovun qonşuluqda yaşayan yaxın qohumunun həyətində də ümumi çəkisi 11 kilogram 400 gram olan 649 ədəd çətənək yolu əkdiyi aşkar olunub. Kənddə yaşayırdım. Bu sezonda da kartof, lobya, çox şeylər əmişdim, pomidor. Yəni şlaqla suluyurdum. Belə arx suyu yox idi. Bir də gözümə dəydi ki, orada tanıdığım nə işə çıxır da. Baxdım ki, çoxdur. Onu düşəndə elə olaraq fıskırdırdım, su vururdum. Mən indi onun hamısını mən bilirəm ki, onun, yəni onların içində indi bir dənə, beş dənə, on dənə çıxardı. Mən özüm üçün də qabağı qışa qoyu yavaş-yavaş çəkəcəydim, çəkəniyəm. Faktla bağlı araşdırmalar davam etdirilir.